Hadrod uğrunda gedən döyüşlər zamanı əskərlərimizin çəkdikləri videoların bu gün də işğal edilmiş ərazilərimizi azad edən əskərlərimizdən biri ərazidə gördüyü iki qapılı Mercedesi görüb, "Gəlin bunu aparaq. Bu mənim xəyalım olub." demişdi. Azərbaycanlı vətəndaşımızı bu hadisə çox duyğulandırdı. Belə ki, Fərid Novruzadə adlı bir iş adamı həmin avtomobildən alıb, fotolarını da paylaşıb, bunlar yazıb. Stad. Əziz dostlar, sözümüz sözdür. Hadro toğrunda döyüşən əskər qardaşımın xəyal etdiyi iki qapılı Mercedes markalı maşını Allahın lütfü ilə aldım. Əslində sizin köməyinizlə bu məlumatın ona çatdırılmasını xahiş etmək istərdim. Lakin yəqin ki qardaş döyüş bölgəsindədir və fikrini yayındırmayaq. Allah onun qoluna quvvət versin və Qarabağ qahisi olaraq sağ-salamat evinə, ailəsinə qaytarsın. Bizə də bu hədiyyəni ona bilavasitə verməyə nəsib etsin. Amin. Maşının nömrəsi də özəldir. Zəfər yolunda 028-də. Zəfər yolunda 028-də statın sonu.